birinci grup əlilər ailə özü xidmət göstərirsə, ona dövlət 50 manat pul verir. Mən anlaya bilmirəm. Birinci grup yataq xəstəsinə gecə gündüz 24 saat xidmət eləyən ana, bacı, qardaş, evlad o 50 manatla 24 saatini anasına, valideyninə, qohumuna, qardaşına həsr eləyən adam 50 manatla necə yaşaya bilər? Siz ümumiyyətcə bu təqaüdləri müəyyən eləyəndə bir başla fikirləşirsiniz, yoxsa harozla fikirləşirsiniz? Sizin başınız ümumiyyətcə fikirləşmək qabiliyyətinə malikdir, yoxsa yox? 50 manatla xəstəyə necə qulluq eləmək olar? 50 manatla necə qidalanmaq olar? Necə qidalanmaq olar 50 manatla? 50 manatla xəstəyə necə qulluq eləmək olar? İşləmə, heç yerə getmə, tərpənmə xəstənin yanından 50 manat dövlət sənə pul versin. Nə lazımdır belə idarəçilik? Nə lazımdır belə naziri? Nə muavinatdır bu?